Sabahtan Azərbaycanda bayram tətili başlayır. Milli Az xəbər verir ki, 15 iyun Milli Qurtuluş günü, 16-17 iyun Qurban bayramı günləridir. Əmək məcəlləsinə əsasən, həftələr arası istirahət günləri və iş günü hesab olunmayan bayram günləri üst-üstə düşərsə, həmin istirahət günü bilavasitə bayram günündən sonrakı iş gününə keçirilir. Bu il 15 iyun şənbə, 16 iyun bazar gününə təsadüf etdiyi üçün 18 və 19 iyun tarifləri də qeyri iş günləri olacaq. Bununla da ardıcıl olaraq 15, 16, 17, 18 və 19 iyun tarifləri qeyri iş günləridir. Həmçinin iyunun 26-da Azərbaycan Respublikasının Silahlı Qüvvələri günü qeyd ediləcək.